Salam, hamınızı xoş gördük. Çox dadlı, zərif xəmirli ballı peçeniyedir. Formaya ehtiyac yoxdur. Evdə olan ərzaqlarla çox dadlı peçeniyələr hazırlanır. 20 ədəd peçeniyə üçün bizə lazımdır 120 qram otaq temperaturunda yumşalmış kərə yağı, 100 qram şəkər tozu, təqribən yarım stəkan şəkər tozudur, 2 ədəd yumurta, 420 qram un, ölçü ilə təqribən 3 stəkan undur. Yağdan asılı olaraq un bir qədər az və yaxud çox işlənə bilər. 1 çay qaşığı qabartma tozu, 2 xörək qaşığı bal, 1 çimdik duz, vanil, ətirləndirmək üçün darçın və limon qabığından istifadə edirəm. Limon qabığını apelsin qabığı ilə də əvəz eləyə bilərsiniz. Əvvəlcə dərin bir qabın içərisinə yumurtaları əlavə edirəm. Üzərinə şəkər tozu. Balı əlavə edirəm. Çırpma teli ilə yaxşı-yaxşı qarışdırırıq. Üzərinə otaq temperaturunda yumşalmış kərə yağını əlavə edirəm. Üzərinə darçın, vanil. Əgər prenik və peçenilər üçün olan ədviyyatınız varsa əlavə edə bilərsiniz. Limon qabıqları yaxşı-yaxşı qarışdırıram. Üzərinə qabartma və un əlavə olunur. Un mütləq ələnməlidir. Hissə isə əlavə edib qatıram. Və artıq xəmirimiz hazırdır. İndi bu xəmirdən müxtəlif ölçüdə, müxtəlif naxışlı, yəni formalı peçeniyələr hazırlaya bilərik. Bu əsas xəmirdir. Forma vermək artıq bizim özümüzdən asılıdır. Çox dadlı və evdə olan ərzaqlarla bayatlamayan, qətiyyən dadını dəyişməyən peçeniyələr hazırlayırıq. Belə formalarda hazırlayırıq və əvvəlcədən qızdırılmış sobada 170 dərəcədə təqribən 10-12 dəqiqə pişir. Və artıq çox dadlı peçenilərimiz hazırdır. Bu reseplə təqribən 22-24 ədəd peçeni çıxır. Təbii ki, sizin hazırladığınız peçeninin formasından və həcmindən asılıdır. Çox dadlıdır. Bir həftə 10 gün saxlama qabında bayatlamadan, ətri dəyişmədən qalır. Mütləq hazırlayın, əminən bu resepti çox bəyənəcəksiniz. Hazırlayan hər kəsə nuş olsun, sağ olun, sağlıqla qalın.